Bir neçə gün bundan öncə sosial şəbəkələrdə yayılan videoda ərəblərin qanunsuz ov etməsi ilə bağlı videolar yayılmışdı. Daha sonra həmin şəxslərin Fövqəladə Hallar Naziri Kamiləddin Heydarovun qonaqları olduğu da bildirilirdi. Ondan sonra Cənab Nazir Kamiləddin Heydarov onları tanımadığını desə də, media bunun tam əksini göstərdi. Belə ki, Kamiləddin Heydarovun həmin ərəb turistlərlə foto və videoları yayıldı. Həmin görüntüləri sizlərə təqdim edirik.